gəlsin qapısına axşamdan gedir. Nəyəyir? Gəl tuhaq. Üç gündür vəziyyətdədir, dayanmadan axır məliyə. Hayata bax, hey bax hayata, belə hayata. Eldar bir tərəfdə çəkdim. Ha, elə sən çəkdin, sözümü deyirəm, elə? Sözümü deyirəm daha, sözümü deyirəm ki, 50 il işləmişəm, olduğum yer budur, bunu da belə günə salıblar. Amma 4 gündür mən təlifdə almışam. Kanadiyadan gələn tüm içində. Ki, səndən başqa orada adam yaşamır. Nədir, bizi daha rahat edirsən. Su kanal idarəsindən deyirlər. Su kanal idarəsindən deyirlər, elə. Deyir ki, səndən başqa orada damaş yaşaşamır. Niyə onlar zəng eləmir, sən edirsən? Mən də deyirəm ki, hər yer üfünətdir, ki, gözüm apres olur. Bu həyata. Mənə qəhrəmanı, medalım var mənim, var medalım. Amma burada yaşayıram. Nə villam var, nə maşınım var, nə evim var, nə orada var, nə burada. Yaşadığım yer budur, bunu da bu kökə salıblar. 16 yaşından işləyirəm. Hayata sal, ey hayata. Mən anamın qoynunda, 6 aylıq olanda mənim atam Böyük Vətən müharibəsinə getdi, orada hələk oldu. Yetim böyüdüm, bax bu gündə də yaşayıram.